Bu gün səhər saatlarından başlayaraq sürücülərin postlarda yoxlanılması üçün quraşdırılan postların çoxu yığıltdır. Daha dəqiq və ətraflı məlumat almaq üçün əməkdaşımız Xanlar Mehdiyevlə canlı bağlantı yaratmalacağıq. Salam Xanlar, hazırda olduğun ərazidə vəziyyət nə yerdədir? Buyursun sizdədir. Hər vaxtınız xeyr olsun Aydan. Bəli, yollardan postlar artıq yığışdırılıb, lakin e, postpatrol əməkdaşlarının sayı artırılıb və bu haqda istiyərdim Elə Nəsimi rayonu e, polis e, idarəsinin şöbə rəisi polis mayoru Elçin İskəndərov danışsın. Hər vaxtınız xeyr olsun. Hər vaxtınız xeyr olsun. Hazırda vəziyyət necədir? Ümumiyyətlə şəxsi heyət artırılıb? Bildiyimiz kimi 11 may 2020 il tarixindən etibarən stasionar yol polis postları tamamilə yığışdırılmayıb, sadəcə o qey sayı azaldılmışdır. Bununla əlaqədar ora çıxan patrul nariyatları, eləcə də Daxili İşlər Nazirinin daxili qoşunlarının hərbi qulluqçuları digər avtobus dayanacaqlarına, metro girişlərinə, bank və poçt filiallarının giriş hissələrinə cəlb edilmiş. Həmin yerlərdə patrul nariyatlarının sayı artırılmışdır. Əhalilə aparılmış profilaktik tədbirlər daha da gücləndirilmişdir. Həmçinin maskadan istifadə etməyən vətəndaşlar avtobuslara və metrolara buraxılmır. Ə, ümumiyyətlə qayda pozan çoxdumu? Bəli, qayda pozanlara yenə də rastlanmaq hallarına rastlaşıırıq ki, yəni maskalardan istifadə etməyən vətəndaşlar var. Eləcə də qoruyucu maskalarla yanaşı steril əlcəklərdən istifadə etməyən vətəndaşlar var. Biz onları profilaktik söhbətlər aparırıq və qoruyucu maskalar Olb taxtıqdan sonra metrolara, avtobuslara buraxırıq. İnzibati həbs artıb. Eləcə də qeyd etmək istərdim ki, tələblərə məhəl qoymayan vətəndaşlar barəsində inzibati qaydada cərimə və inzibati həbslər tətbiq olunur. Təşəkkür edirəm. Bu da ödəməyirsə, hər kəs qaydalara riayət etməlidir. Ən azı çölə çıxanda maska mütləq taxılmalıdır. Bizsə növbəti buraxılışlarda daha ətraflı burada baş verən bütün hadisələri sizə çatdıracağıq. Çox sağ olun, xanlar, sizə və müsahibinizə ətraflı məlumat üçün təşəkkür edirəm.